Cənab prezident, mən 9 ildə əziyyət çəkirəm. Həmin Məhərrəm İsmayılovdur ki, onun arxasında deputat Ziyafət Əsgərov dayanır. Onun arxasında Xanlar Vəliyev dayanır. Onun arxasında Fuad Ələsgərov kimi böyük məmurlar dayanır. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Elşad Məmmədov bildirir ki, ona məxsus torpaq sahəsini Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və Məharət Mustafayev 5 nəfər başqa vətəndaşa satıb. Şikayətçi deyir ki, 9 ildir aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə olmayıb. Torpağı alan şəxslərdən biri də Aqrar Universitetinin dekanı Məhərrəm İsmayılovdur və onun arxasında deputat Ziyafət Əsgərov, Xanlar Vəliyev və Fuad Ələsgərov dayanır. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək ondan yardım istəyir. Mən Məmmədov Elşad Cəmiloğlu, Gəncə şəhərindən Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevə və Azərbaycan Respublikasının vitse prezidenti Mehriban xanım Əliyevəyə buradan səslənirəm. Cənab prezident, mən 9 ildə əziyyət çəkirəm. Mən 9 ildir ki, zulümlər çəkirəm. Gəncə şəhərinin köhnə icra başçısı Elmar Vəliyev, Məharət Mustafayev mənim Gəncə şəhərində yerləşən Əriklik bağında yerləşən torpağımı 5 nəfər vətəndaşa satıbdır. Həmin vətəndaşların içində Aqrar Universitetinin dekanı Məhərrəm İsmayılov, korrupsiyoner, korrupsiyanın banisi olan Məhərrəm İsmayılovdur ki, 9 ildir ki, mən onlarla vuruşuram. Yerli məhkəmələr mənim xeyrimə qərarlar versə də, ali məhkəmələrdə mənim işlərimi geri qaytartdırırlar. Həmin Məhərrəm İsmayılovdur ki, onun arxasında deputat Ziyafət Əsgərov dayanır. Onun arxasında Xanlar Vəliyev dayanır. Onun arxasında Fuad Ələsgərov kimi böyük məmurlar dayanır və həmin məmurların təzyiqlərinlə, həmin məmurların zənglərinlə, həmin məmurların səbəbinə, pul gücünə mənim işimi Ali Məhkəmədən geri qaytarırlar rayon məhkəmələrinə yenidən baxılması üçün. Cənab prezident, mən artıq bezmişəm bunlardan, mən artıq bunlarla başa çıxa bilmirəm. Mən dəfələrlə sizə məktublar, teleqramlar yazmışam. Meşox teleqramlar, məktublar vurmuşam ki, hansı ki onun heç bir dənəsi də sizin əlinizə gəlib çatmır. 9 ildir mən ancaq onlarla davadayam, onlarla vuruşmaqdayam, sizə dəfələrlə yazmaqdayam. Sizin özünüz belə hətta deyirsiniz ki, heç bir dənə vətəndaşın teleqramı, məktubu, ərzəsi mənə gəlib çatmağa imkan vermirsiniz. Mənim əlimə keçmir. Mən sizdən xahiş edirəm. Mən artıq məcburam ki, bunu eləməyə, cənab prezident. Sizin özünüz bu işlə məşğul olun. Sizin özünüz Ali Məhkəməyə nümayəndənizi göndərin. Və yaxud da ki, Ali Məhkəməyədə özünüz şəxsən bu işlə məşğul olun ki, mən çünki bezmişəm. Mən 5 dəfə Ali Məhkəmədən mənim xeyrimə verilən qərarları rayon məhkəmələrinə göndərirlər. Hal-hazırda ayın 20-si, may ayının 20-si Ələsgər Əliyevin icraatında işim var. Və həmin işimi Ələsgər Əliyev mayın 27-sinə saxlayıbdır. Mən buna 100% əminəm ki, cənab prezident, həmin Məhərrəm İsmayılov, o korrupsiyoner Məhərrəm İsmayılovdur. Bunun adamları yenə də Ələsgər Əliyevə təzyiqlər göstərir. Yenə Ələsgər Əliyevə zənglər. Hər cürə təzyiqlər edir ki, Rizbi, tək mənim işim orada baxılmasın, doğru düzgün yanaşmasınlar. Ali Məhkəmənin sədri Ramiz Rızayev hansı işlə məşğuldur ki, o nəyə görə bu təzyiqlər, bu məmurların təzyiqlərinə qulaq asır? Niyə məhz onları dinləyir? Niyə məhz korrupsiyoner Məhərrəm İsmayılov kimi məmurları dinləyir? Amma mən sadə vətəndaşları dinləmir. Azərbaycan xalqının sadə vətəndaşlarını dinləmir. Azərbaycanda özünü prezident hesab edir Ramiz Rızayev məhz. Mən xahiş edirəm sizdən, cənab prezident. Artıq cəmaatı cana doydurublar. Və belə məmurlardır ki, Məhərrəm İsmayılov kimi korrupsiyoner məmurlardır ki, Ramiz Rızayev kimi məmurlardır ki, Azərbaycan xalqını məhz sizin üstünüzə qaldırmağa çalışırlar. Hal-hazır ki, bir vəziyyətdə Azərbaycan xalqı ki, cana doyub, içi mən qarışıq cana doymuşam, cənab prezident.
bəsdir bu qədər haqsızlıq, bəsdir bu qədər nə insanları tapdalamaq, əzmək, yıxmaq, sürmək, bəsdir bu qədər məmurların zorakılıqları. Mən sizdən xahiş edirəm, cənab prezident, mən işimə Azərbaycanda baxılmasa, mən məcburam ki, üz tutam Avropaya. Üz tutam Avropa prezidentlərinə, üz tutam Avropa məhkəmələrinə, mənim işimi Ali Məhkəmə baxmırsa, qoy mənim işimi göndərsinlər Avropada, Ali Məhkəmələrini baxsın mənim işimə. Çünki Azərbaycan Ali Məhkəməsində haqq, ədalət yoxdur, olmayıb, olmayacaqdır da. Nə qədər ki, Ramiz Rızayev orada oturur, nə qədər ki, o ancaq zənglər, ancaq yüksək təbəqəli şəxslərin, məmurların zənglərindən işlər aparacaqsa da. Mən xahiş edirəm, mən artıq bilmirəm kimə müraciət edeyim. Mən ona görə də məhz sizə müraciət edirəm, cənab prezident, Azərbaycanın prezidenti kimi, komandanı kimi. Sizdən xahiş edirəm, öz nəzarətinizə götürəsiniz mənim işimi.